Gənclər gününü qeyd edirik. Bizim 3000 şəhidimiz var ki, onlar hamısı gənc yaşlarındaydılar. Onlar hamısı sadə ailələrin uşaqlarıydı çoxu. Həqiqətən bugün heç rahat təhsil almamış, heç belə keyfiyyətli təhsil almayan, rahat həyat yaşamayan insanlar idi bugün bizə bu qələbə sevincini yaşadanlar, o gənclər. Hamısının ruhu qarşısında baş əyirəm, hamısına Allah rəhmət eləsin, ailələrinə səbir diləyirik və arzu edirik ki, bu gənclik ki bugün yaşayır Azərbaycanda, onun günü həqiqətən də günün birində ağ olsun. Amma bunun üçün birinci biz böyüklər çalışmalıyıq. Birinci biz böyüklər bu cəmiyyətin aydınlanması üçün, bu cəmiyyətin bir işıqlı düzənə çıxması üçün çalışmalıyıq. Və mən bir daha buradan vurgulamaq istəyirəm. Bizim həyatda heç vaxt şəxs problemimiz olmayıb. Biz şəxslərlə heç vaxt savaşmamışıq. Bizim hər zaman prinsiplərimiz olub. Biz prinsiplərimiz uğrunda mübarizə aparmışıq. Biz harada şər gördük, onun üzərinə girmişik. Biz harada şər gördük, bundan sonra da onun üzərinə giriyəcəyik. Və son nəfəsimizə qədər belə olacaq. Bizim şərlə mübarizəmizi saxlamaq üçün bizi fiziki məhv eləmək lazımdır. Başqa cür mümkün deyil. Bu bizim məmləkətdir. Biz bu məmləkətdən vaz keçməyəcəyik. Biz onun nə bayrağından, nə millətindən, nə devlətindən vaz keçmək fikrimiz yoxdur. Və narahatçılıqlarımızın, bu yanğı ilə danışmağımızın da kökündə o dayanır ki, biz bu məmləkətin daha yaxşılara layiq olduğunu bilirik, inanırıq və ümid edirik ki, biz bu oğru məmurlardan prezidentin rəhbərliyi ilə və xalqın birliyi ilə qurtula biləcəyik. Hər birinizə